Bu hal-hazırda, bax, bu dəqiqə bax, bu hansı ki bu iş gedirir, bu işin gedişatı yoxdur. Çünki gedişatı belə yoxdur ki, yəni bu heç bir şeydə burada bərkitmə işi getmir. Bu necə bərkitə bilər? Bu bərkitmə deyil. Torpaq torpağa bərkitə bilər. İzi itirmədi. Hə. Buna bərkitmə deyil. Buna bərkitmə üçün aşağılarda sıvay vurulmalı. Yəni birinci növbədə, yəni bu balaca... Ay, yaxı, bu o dərinlikdə gedir. Saladımız olmalıdır, xəyirlər yıb tökömür. Birinci növbədə ən birinci başlanıqsa sıvay vurulmalı. Qardaş, bu daldan torpaq dolduma nabur basır. Bu nə vaxtdan başladı? Bu işə 2-3 aydır. 2-3 aydır, axı bir aydan laf aktivləşir. Demək olar ki, bir ildir. Şəxsən mən özüm, mən özüm. Gəlmişəm bura, bu idarəyə müraciət eləmişəm ki, qardaş, burdan su axır. Bura yaşıllaşdırma, nə deyir, yaşıllaşdırma yeri. Yaşıllaşdırma idarəsi. Yaşıllaşdırma idarəsi.